Son günlər ard-arda ulduzların təşkil etdikləri və ya təşkil olunan tədbirlərdə karantin qaydalarını kobud şəkildə pozaraq iştirak etməsi heç kimin diqqətindən yayınmır. Bu tip videoların sosial şəbəkələrdə müzakirə olunması, yayılması digər bir məsələni, hətta deyərdim ki, haqlı bir sualı gündəmə gətirir. Bu cür tədbirlərlə toyların nə fərqi var? Niyə bu tədbirlərin keçirilməsinə icazə verildiyi təqdirdə, toyların keçirilməsinə, idman zallarının fəaliyyətinin bərpasına, məscidlərdə cümə namazlarının qılınmasına icazə verilmir? Məgər koronavirus ancaq bəylə gəlinin ətrafında gəzir? Və ya sualı belə qoyaq, səhnəmizin ulduzlarından qorxub onların məclislərinə dəvətsiz daxil olmur? Məsələ ilə bağlı Nazirlər Kabineti yanında operativ qərargahla əlaqə saxladıq. Qərargahdan bu kimi hadisələrlə Daxili İşlər Nazirliyinin məşğul olduğu bildirildi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov isə məsələnin araşdırıldığını bildirib.